Sumra təhlükəsi ilə üz-üzə qalan evdə yaşayan müğənni, Nurlan Təyməzli və həyat yoldaşı Nərmin xanım kömək üçün ATV-nin bizim rəsən verilişinə müraciət edib. Məcbur qalmasaydım bu mövzu ilə verilişə gəlməzdim. O bu sözlərdən sonra özünü yaxşı hiss etmədiyini deyərək studiyanı tərk edib. Evə getmək istəyərkən təzyiqi yüksəldiyindən vəziyyəti daha da ağırlaşıb. Təcili tibbi yardım çağırılıb.